Ağıllı telefonlardan və planşetlərdən uzun müddətli istifadə uşaqlarda və yetkin yaşına çatmış şəxslərdə qamət kifozuna səbəb ola bilər. Belə ki, telefonu uzun müddət əyilərək baxdıqda, yəni başın telefona doğru əyildiyi zaman boyun döş fəqərlərində deformasiyalar sonradan isə qamət kifozuna gətirib çıxaran səbəblərdəndir. Bundan qorunmaq üçün mütləq qaydada uşaqlar telefona düzgün baxmalı, yəni ekran görmə xəttində olmalı. Hər yarım saatdan, bir saatdan bir ekrandan gözünü çəkərək boyun üçün idman hərəkətləri, gimnastik hərəkətlər etməlidirlər.